Kanalımıza müraciət edən Şöylər Zayeva bildirir ki, o deformasiya olmuş artrit xəstəliyindən əziyyət çəkir. Deyir ki, 2005-ci ildə ailə həyatı qurub və 2012-ci ildə həyat yoldaşı dünyasını dəyişib. 2019-cu ilə qədər mərhumun evində yaşayıb. 2019-cu ildə isə mərhumun oğlu evi satacağını bildirərək xanımı evdən çıxarıb. Vətəndaşın sözlərinə görə o hadisədən sonra xəstəliyi daha çətin hal alıb. Öncələr xəstəliyə görə ikinci qrup əlillik təyini ilə aylıq müavinət alsa da 10 aydır ki, o da dayandırılıb. Müalicələri üçün müavinətinin vacib olduğunu bildirən vətəndaşın daha ətraflı öz dilindən işitək. Mən 2006-cı ildən bu xəstəlikdən əziyyət çəkirdim. Birinci şeydən başladı da nədir? Reumatizmadan yavaş yavaş dizlerimde problem başladı. Deformasiya olmuş artrit, artriyoz, Sumqayıt 2 saylı xəstəxanasında yatdım. Nə qədər müalicə aldım. Ondan sonrasına məni yolladılar 45-ə. 45-də yatdım, müalicə aldım. Travmatologiyada yatdım. Ağsu rayonunda yatmışam dəfələrlə. Mənim ayaqlarım düzələn olmadı. Mənə dedilər, səni qrupa çıxmalısan, ikinci qrupa. Mənə epikriz qoyublar ki, ömürlük bu sağalan xəstəlik deyil, ömür boyu bu müalicə ilə yaşanmalıdır. Ancaq bu diz üzdə yiyilmə var, ayaq üstə qalan kimi qaralır, şişir. Dizimdə ilik deyirlər, o yoxdur. 140 manata qutusu bir iğnələr var idi, onu alırdım. 6 aydan bir vururdum. Hər 3 aydan bir də müalicələr sistemlə. Axırıncı dəfə Leyla Şıxlınskidə müalicə götürmüşəm. Sonra karantin düşdü, getdim xəstəxanaya yatmağa. Keçən il karantinə görə, bu xəstəliyə görə məni götürmədilər xəstəxanaya. Dedilər, pandemiyaya görə get evdə müalicə elə. Mən xəstəxanada yanı çox yatmışam, bəlkə 20 dəfə. Amma hamısına sənəd verməyiblər. Eləcə yatım müalicə alıb gəlmişəm, evdə müalicə almışam. Niyə əsas gətirib heç nə vermirdiniz? Yəni, mən onlardan tələb eləmədim. Eləcə sadəcə müalicə götürdüm ki, ayaq üstə qala bilim. Dedilər, eləməsən, ayağın tamam çipləşəcək. Tutulacaq yeriyə ehtimalınız olmayacaq sizin. Çox müalicədən sonra 2016-cı ildə mənə qrupa verdilər. İkinci qrup. 235 idi belə. 33-35. Elə davam dərmanım. Ayağımdan 2 dəfə əməliyyat olmuşam. Başqa orqanlarımdan çox əməliyyat olmuşam. Dəfələrlə. İndi bu dəqiqə hal-hazırda ayağım bir problem, qaraciyarımda bir problem var. Gözlərim əməliyyat olmalıdır. 10 il aydır kəsiblər. Ucu müalicə eləməyə daha gücüm yoxdur. Qohumda da elə imkan yoxdur ki, mən elə verirlər, ağrı kəsiciləri alıram, içirəm, o da belə müvəqqət. İndi mən bu adiyyatı qurumlardan xahiş eləyirəm ki, bu sosial müdafiədə mənim pensiyamı bərpa etsin. Rütubətdən başladı. Həm də vaxtilə ağır iş görmüşəm. Dedilər, ondan da ola bilər. Ofşun bu ayağıma müalicə lazımdır uzun müddət. İndi mən 4 ay eləyə bilmirəm. 14 gün Sumqayıtda yatdım. Epikriz almışam. Dizləri hər iki dizdə deformasiya olub, yermə şeyi yoxdur da, yəni işləmə qabiliyyəti yoxdur. İtirib bu qabiliyyəti. Mənim 60 yaşım var. Mən harda işləyə bilərəm? Kim götürər məni bu durumda? Götürərlərmi? Heç 50 yaşında kim götürmürlər? Ona görə indi mən hal-hazırda müalicəyə ehtiyacım var. Mənə dedilər ki, kəmsiyə vaxtıdır, get kəmsiyədən. Keçdim, Axsun kəmsiyasından keçdim, bir imtina gəldi. İmtina gəldi, kəsilibsiz. Telefonca da dedilər ki, imtina gəlib sizə. Getdim, təzədən Sumqayıtda yatdım, 14 gün, yenə sənədlərimi apardım, baxdılar, yenə imtina gəldi. Götdüm, yığdım, qaynar xətti, bu nə deməkdir, mənə imtina gəlir, dedi, xanım, gedin bir də yatın. Dedim, niyə, nə qədər yatmalıyam? Mənim fakt xəstəliyim budur, diagnozum budur. Nə qədər yatım? Harda yatım? Yatıran pul istəyir məndən. Mənim hardadır 400-500 ora verəm. Mən müalicədən dayanmışam axı, bilirsiniz, gətirənim yox, evladım yox, baxanım yox, yoldaşım rəhmətə gedib. Evdən də çıxmışam, travma almışam. Xəstəlik biraz da ondan sonra gücləndi, əsəb nervi. Gəldi üst-üstə, ondan da bir problemlər yaşadım. Gəldi durumum bu yerdə qaldı. İndi biraz orada, biraz burada evsiz adam nə olar? İndi biraz, nə bilim, bacım gildə qalıram. Biraz bir bacımın qızı var, onlarda qalıram. Kiraya qalır, onlarda qalıram. Biraz bunlarda qalıram, belə-belə. Şikayətim odur ki, mənim tezliyəcəm bu qrupamı bərpa eləsinlər. Heç olmaya mən yarı faiz öz işimi görə bilim. Başqa köməyim yoxdur, qüvvəm yoxdur işləməyə. Xahiş eləyirəm, dönə-dönə mənim səsimi Mehriban xanım çatsın, eşitsin, məni özünə öz qəbuluna dəvət eləsin. Mənim problemim çoxdur, mən ona şikayətimi, sözümü deyim, bəlkə o mənə bir köməklik eləyə bilər.
ayrı əlacım yoxdur. Gəlsinlər, baxış keçirsinlər, baxsınlar, durummu, yaşamımı görsünlər. Fakt budur. Neçə yerə zəng eləyirəm, deyir xəstəxana. Deyirəm, yatmışam, dəfələrlə mən evdə malicə alıram. Uşaqlar alıb gətirib, qohumlar sağ olsun, eləmişəm. Day, nə qədər? Utanıram, nə qədər deyim olaraq, mənə dəva alın, malicə alın. Ayrı əlacım nədir? Mənim ancaq qrupam. Dövlət bir manat mənə yardım eləmir ki, bu tək əlil qadın nə ilə yaşasın? Tənha qadın. Şikayət edirsən, şikayətə baxmırlar. Belə nə deməkdir bu? Mən Şamaxıya kəmsiyyə yollayıblar. Kəmsiyyədən keçmişəm, deyir, get bir də. Demirəm, deyir, get bir də yat, get bir də yat. Ay, balam, nə qədər yatmaq olar? Valla, 2005-ci ildə mən ailə qurdum. Özümdən kişi xeyla böyüydü. Nurxanı bağlarında yaşadıq. Gətirdi məni öz evinə. Oradaca qaldıq, ailə kimi yaşadıq. 2012-də kişi qəfil rəhmətə getdi. Mənim ona yalnız bircə sadəcə zaksım var idi. Bir ailə kimi ikimiz yaşamışıq. Orada kişi rəhmətə gedəndən sonra elə bir yaşadım tək başıma eləcə. Bağı, evi, eşiyi saxladım, necə lazımdır. O kişidən sonra elə bir ki, 2012-dən bura yanı orada mən tək yaşamışam da 19-a kimi. 2019-da 10 oğlu gəldi ki, mən bağı satıram, çıx buradan. Dedim, niyə? Mən 2005-dən buradayam, 16 ildir buradayam. Dedi, yo, bağı satıram, çıx içine. Dedim, ben mən harada qalım? Dedi, bilmirəm, harada qalsan, get qal. Məni zor gücünə, işığımı kəsdi, qazımı kəsdi, satdı bağı, bir dənə makler gətirdi. O makler başına 5-6 dənə kişini aldı, makler. Hər gün tap-tap gəldi, hər gün gördülər mənim ürəyim zadım qısılır, dərman əlimdə, su əlimdə istifadə elədilər zəifliyimlə, acizliyimlə. 102-ni yığdım, 102 gəldi. Gəldi gördü, bu piyandır. Bu məni çıxardı bayra, qalmışam bayırda. Gəldi, 102 də gəldi, ona nə dedi, nə danışdı, apardı, saldı maşına, onu razılaşdı, saldı yola. Səhəri günü Çaskovunu çağırdım, Çaskovu gəldi, dedi, sizin burada yaşamaq haqqınız var, oturun evinizdə. Heç ara getməyin, sizin qanununuz haqsız, 15 ildə buradasınız. Sən çöldə qalmalı deyilsin, sənə burada haqqın var. Məcburiyyət qarşısında qaldım, 19-da məni çıxartdı oradan zülümlə. Özü veşimi çıxartdı, yığdı, çıxartdı evdə. Mən də gəldim, yerləşdim bacımgilə, bir təhər, o biri bacımgilə. Bir müddət orada qaldım, gördüm, qala bilmirəm də. Ailə o, mən tək adam, indiyəcən elə yaşamış adam. Çıxdım, biraz kirə qaldım. Kira da verə bilmədim, oradan da çıxdım. Pensiyam zadım kəsildi, oradan da çıxdım. İndi biraz orada, biraz burada. Xəstəliyim də üstələdi. Bax, bu əsəbin içində o da qalxdı, mənə bir problem oldu. Bilmədi nə içsin, nə eləsin, dedi, sən zaksın saxtadır. Vaxtı öldürmək için, uzatmaq için, dedi, saxtadır. Verdi zaksı rayonumuzda kəsilən yerə. Zaksdan cavab məhkəm oldu, getdim, gəldim. Dedi, yox, normal zaksdır. Uddum. Bilmədi, neynəsin, uzatdı Sumqayıt şəhər məhkəməsində. İndi də 2 ildir uzadır, qoymur məhkəməni gedir. Neyniyib, nə qayırıbsa qoymur yeri. Gedirəm, danışıram, əsəbləşirəm vəkillə. Vəkilə zəng eləyirəm, əsəbləşirəm onu. Niyə mənim vəziyyətimi, durumu bilmirsən? Məni yerləşdirirəm, niyə baxmırsan? Vəkil tutmuşuq axı. Neyniyibsə qoymur. Gedirəm, deyirəm ki, bəs bu nədir da? Bu adam var, yollayıram, gedir, maraqlanır. Bunun işi niyə yubadırsın? Bunun durumu budur, vəziyyəti budur, bu dəqiqə bu vəziyyətdədir. Nə bilim, deyir, o qarşı tərəf uzadır da, qoymur. Niyə yubadırlar bunu bu qədər? Mənim ölməyimi gözləyirlər ki, ölsün, söhbət bağlansın. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.